Növbəti gəncəmizin fəxri, igidimiz. Əsirlikdən vətənə qayıdan gicir Ömər Ələkbərovu yaxından tanıyaq. Ələkbərov Ömər Teymuroğlu 1985-ci il yanvar ayında dünyaya göz açıb. 2004-cü il yanvar ayında vətənin keşiyinə yollanıb. Hərbi xidməti başa vurmasına baxmayaraq, onun vətən sevgisi xidmətini müddətdən artıq hərbi qulluqçu olaraq davam etdirməyə sövq edib. Göstərdiyi sədaqətə və etimada görə kiçik gizir rütbəsinə yiyələnib. İkinci Qarabağ müharibəsi iştirakçısıdır. Vətənin azadlıq mübarizəsində cəsarətlə vuruşub və yaralanaraq əsir düşüb. Hal-hazırda əsirlikdən vətənə qaytarılan Ömər o anları bu cür xatırlayır. 8 gün, bəli, yaralandım və bir yaranı aldıqdan sonra və minnəki, arasında bir 5 andımdan sonra əğımdan vuruldu. Əğım günlə qırandı, o əğımın qırıqlığı məni yıxdı. Yoxsa mən yıxılası nə edim? Babam fikrimdə oldu ki, ilerliyə giyinim. Çünki mən öz qoşunlarımızdan geri qala bilmərəm. Əsirlikdə olduğu halda belə erməni əskərinin necə aciz və qorxaq olduğunu təəccüblə ifadə edir. Hətta mən ermənilmirlər ki, sən mənim əsrimsən, mənə deyirsən, qorxma. İki dəfə başıma tapanca deyirlər ki, öldürür. Mən Rusiyonda ona qayıtdım ki, qorxma da kişisən sən. At. Əlimi atıb belə axtarıram ki, yəni bir qumbara çəkim, onları da məhv edeyim, özümü də. Mən onda gördüm ki, onlar mənə deyir ki, sən bu vəziyyətdə, yəni ölümcül bir vəziyyətindir sənin, onunla belə sən əlini üstünə vurmaqla qumbara axtarsan, elə bizi də məhv eləmək istəyirsən. Ali Baş Komandanın daxili və xarici siyasəti nəticəsində öz vətənində olduğunu qürur hissi ilə çatdıran Ömər vətəndə olmağın xoşbəxt hisslərini yaşayır. Sağ olsun, cənab Ali Baş Komandan, yəni o xoşbəxt anları bizə yaşatdı. Artıq bizim Ömər öz vətənində, öz ata-ana yurdundə, ailəsindədir. Bu zəfər, bu qələbə hər birimizindir. Qələbəmiz mübarək olsun. Mən fəxr edirəm ki, bizim Ömər kimi, mənim hərbi kollegiyam deyim də, həmkarım olan Ömər bəy kimi mən oğullarla fəxr edirəm ki, onlar olan vətən heç vaxt basılmaz. Həmişə düşmən üzərində dəmir yumruq kimi onun belini əzməyə hazırdır. Qarabağ Azərbaycandır. Əsirlikdən geri qayıtmış igid əsgərimiz Bayram Kərimovun evindəyik. Kərimov Bayram Yaşaroğlu 1992-ci il fevral ayının 3-ü Gəncə şəhərində anadan olub. İkinci Qarabağ döyüşləri zamanı könüllü olaraq sentyabr ayının 28-i döyüşlərə qatılıb. Şuşa və Xankəndi uğrunda gedən döyüşlər zamanı noyabr ayının 8-i Xankəndi istiqamətində döyüşərkən yaralanıb və noyabr ayının 11-i ermənilərə əsir düşüb. 33 gün əsirlikdə olub. 23 gün əziyyət və işgəncələrə məruz qalıb. Füzulidə olduq, 3 gün orada olduq. Ondan sonra Şuşaya əmr gəldi, getdi Şuşada, orada döyüşdük. Ayın 8-i Xankəndinin girişində döyüşdük, çox döyüşdük. Orada yaralandım, əsir düşdüm. Belimdən 2 güllə yara salmışdım, bir də qıçamın böyrünə qəlpə, balaza qəlpələr girmişdi. Dedilər ki, müharibə qutaraq bütün torpaqlarımızı almışıq, bir anlıq əsirlik problemi yəni bir yadımdan çıxdı, sevincindən bilmirdim nə varım. Bütün çətinliklərə, əzab əziyyətlərə baxmayaraq, üzündə olan qələbə sevinci bayrama olanları unutdurur və o bugün həm azadlığını, həm də qələbə sevincini yaşayır. Sağ olsun ki, prezidentimiz aeroporta samolyot enəndən sonra daha önce bizi düşürdəndə gördüm ki, daha Krajanska formada mənə naxılqadan götürdülər, dedilər narahat olma, Bakı havalimanındasan, onda sevindim. Şəxsən ayaqlarım işləsəydi, bəlkə də oranın torpağını döpərdim, Allah haqqı. Amma yəni elə sevinmişdim. Olan vacib nədir ki, Qarabağ almağımız. Onda da bir balaca payımız olursa bizim, onun özü çox böyük bir şeydir. Var olsun Ali Baş Komandanımız. Şəhidlərimizə Allah rəhmət eləsin. Şəhid anaların əlindən öpürəm, qabağında baş əyirəm. Qazilərimizə də Allah şəfa versin, uzun ömür can sağlığı versin. Allah ordumuzu qorusun. Prezidentimizə can sağlığı versin. Onun sayəsində yəni biz Qarabağ aldıq. Ondan sonra ta bizə başqa dərd yoxdur. Əsas sevinç xəbəri bizə bəs eləyir. Emin Cəfərov, Əli Hüseynov, Əli Yarım Təlimoğlu, Gəncə.